إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد Ayızın salamlar. Selamünaleyküm ve rahmetullah ve berekat. Mən Allah Subhanahu taala inimizdə hər bir şeyin çıx olduğu kimi bərabər səbətlə xəstəliklər zamanı da bizlər üçün çıx oldu. oldu. Həmçinin bu dünyə insanlar aləmi o gündən dolayı, səbəblər aləmi o gündən dolayı Allah təala bizlərə Quran kitabında bunların da Vladimir Stalin bu xəbərlər kimi sevgili budur yoxacağımız müddətdə bizdəlik imtahanlar deyildi. Bu vətəvanın hökumətindəndir ki, imtahanı növlərə bölmüşdür. Yəni insanlar var ki, insanın dininə görə, imtahanlar var ki, onun malına görə, imtahanlar var ki, onun evadına görə, həkimliyinə görə və polisiya görə və s. Deməli Allah təala Qurani-Kərimdə bu bəqərə surəsində "Və nənzəlu vənəqum bi şey'in minə fawqi vel-jow'i və nənqəsim minəl-əmvali vel-ənkum savətmərat və bəşşirəṣ-ṣabirin" Həqiqətən də bizsizə biraz acızlıq, biraz, biraz canınız və əkin biçinətdə ilə imtahan çəcəcəyik. Sabr edənləri mükafatlandıracağıq. Demə gördüyünüz kimi, Allah təala Qurani-Kərimdə müsəbətlərin növləri var. Lakin mövzu nə zaman bu qüllələrdən uzaqlaşdır, o zaman biz səbir edirik və doğru nöqti qarşılar. Və hər bir şeyin qarşılamaq yolları var. Və eləcə də hər bir şeydə və fürsətlər. Bunların hamısının qarşılama yolları var. Demə ən birinci bilmək lazımdır ki, hər hansı bir xəstəlik, bəla, virus nə olursa olsun, Allah'ın izni olmadan heç vaxt heç kəsə hesabə verə bilməz. Allah ta va buyurur ki, Quran-Kərimdə: "Bu ilə musibətə illə məktəb Allahu lena." Demək ki, Allah bizə nə verə bilər, Allahın yazdığı gələ bilər. Yalnız Allahın izni olduqdan sonra bizə nə isə hesab edə bilər, əks halda hesab olmun mümkün deyil. Demək ki, bu günlərdə yaranan bu koronavirus adlandırılan bir keçiciliq xəstəliyi, yoluxucu xəstəlik hansı bu rəvaisindən ayrı-nətal, bizimə ayrı gələn bu xəliyətimizə gözəl göstəricilər var. E, işarələr var. Bu cür xəstəliklər də Allahın izi olmadan keçici yayılan bilmən Və həmçinin Allah Taala ayənin davamında buyurur ki: "Qova Mevlana. Həmçində deki, qamızdır, dostumuzdur. Sonra Allah Taala ayənin davamında buyurur ki: "Vailallahi al fəliyyetevəkkalul möminun". Möminlər qoy Allaha təvəkkül etsinlər. Möminlər qoy Allaha təvəkkül etsinlər. Yəni o kəslər ki, Allahə iman gətirib, özləri müsəlman mömin sayılırlar və Allaha təvəkkül etsinlər. Yəni Allahın izni olmadan bu xəstəliyi isabət edə bilməz. Və möminsinizsə Allaha təvəkkül edin və həqiqətən bu möminlərin sifətlərindəndir ki, Allaha etimad etsinlər. Lakin etimad necə olur? Səbəbləri götürərək, səbəblərə sarlaraq və şəriətimiz bizə səbəblər də göstərmişdir ki, biz xəstəliklərdən necə özümüzü qoruyaq. Baxın, onların ən birincisi odur ki, Ə e, şəriətimizin bizə göstərdiyi, tibbdə iqrar etdiyi və yaxud da tibbin şəriətlə muvafiq gəldiyi səbəblər. Məsələn, onlardan ən birincisi odur ki, yolxucu xəstəliklər olan şeylərə, o yerlərə, o məkanlara yaxınlaşmamaq. Peyğəmbərimiz sallallahu alayhi və səlləm buyurur ki, eşitsəniz ki, bir yerdə taun var, ora daxil olmayın. Və kim ordadırsa, oradan hazırda çıxmasın. Ordan kənara çıxmasın. Birincisi ora daxil olmasın, özün qorusun. Ordan kənara çıxmasın, başqalarını qorusun. Baxın, bir dənə bu hədisin ətrafında bu günləri bütün dünya o səbəblərlə götürür ki, o xəstəliklər yayılmasın, ölkələrdə, insanlar arasında, xalqlar arasında. Hamısı baxın, elə bil ki, bu hədisin üzərində dayanır. Ora girməki sən yoluxmasın və oradan çıxma, yəni başqalarına yoluxdırma. O günləri, ona görə bu günləri hər bir insanın üzərinə vacibdir ki, bir insanlıq, bir müsəlmanlıq borcu olaraq hər kəsin üzərinə vacibdir ki, ən birinci özün qorusun. Özün, özün kiməsə yolxa bilər və maksimum çalışmalıdır ki, başqasına yoluxdurtmasın və ona görə ictimai yerlərə, insanların çox toplaşdıqları, çox olan yerlərə getmək olmaz. Və ən təhlükəlisi də odur ki, bu xəstəlik dərhal isabət ediyəndən sonra bir ruza vermir. Bir neçə gündən sonra insanda virusə verir. Ona görə insan yolxa bilər və bundan xəbəri olmaz. Ona görə bu günləri dövlətin qoyduqları, qoyduğu izolyasiya qaydalarına, qanunlarına riayət edib mütləq ictimai, cəmaətün kütlə olan yerlərindən çəkilmək lazımdır. Və həmçinin bacardığıca, ciddi zərurət olmadıqca səfərlərdir, ictimai yerlərdir, mollardır, mağazalardır, metrolardır, avtobuslardır bacardığıca az istifadə etsə. Baxın, məsə ona görə də məktəblərdir, universitetlərdir, bağçalardır filan, bunların hamısını bağlayıblar. Və bu kimi şeylər, hətta məscidlər, cəmiyyət namazları belə. Baxın, bunlar hamısı aziz qardaşlar, şəriətin qaydalarına dayanır. Yəni şəriət də bu kimi şeyləri inkar etmir. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, girməsin. Hətta bir nəfər gəlib Peyğəmbər sallallahu əleyhi və səlləmə biyyət eləmək istəyir və eşidilir ki, həmin kəs yolxucu xəstəliyə tutulub və deyir ki, sən gəlmə, biz sənin beyyətini qəbul etdik. Deməli görürsünüz, hətta şəriət bəsilətən ölməyə həyata keçməməyə rəğmən onun qarşısını almışdır. Demək, bu günləri görsən insanların hissiyatlarına toxunur, hissiyatlarına ağır gəlir ki, bəs cemaət namazları, cümə namazları və s. elə deyir qardaşlar. Şəriətdə belə bir qayda var. Belə bir qayda var hansı ki, dinimizin dəlillərinə, ayətlərə, hədislərə dayanır. O da nədir? al-mən'u aysaru min ar-raf'i. Məni eləmək, qadağan eləmək, sonra o vaqe olandan sonra onu qaldırmaqdan daha asandır. Baxın, yəni bu günləri maneələr qoyulub. Maneələr qoyulub ki, xəstəliklər yolum, yoluxmasın deyə. Bu daha asandır, nəyinkə xəstəliklər yayılandan sonra bunun qarşısını almaq. Bax bu da görsən şəriətimizin usulu qaydalarına dayanan bir hərəkətdir, bir əməldir. Əsla bu qanunlarla Şəriətimizin arasında heç bir ziddiyyət yoxdur. Ona görə hər bir müsəlman bunu normal qəbul etməlidir. Həmçinin qardaşlar, bunlardan sonra müsəlmanın üzərinə düşən səbəblərdən odur ki, dualara, zikirlərə bağlanmaq. Baxın, peyğəmbərimiz sallallahu alayhi və sallam buyururdu ki, Allahumme inni Əuzü bika minal barasi wal juzami wal bununi wa min sayyi'il kam. Allahum, cızam xəstəliyindən, baras xəstəliyindən, dəliləyə tutulmaqdan və ən pis xəstəliklərə tutulmaqdan sənə sığınıram. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm dua edərkən deyiləndi ki: "Allahumma inni es'aluka al muafata fi'd-dunyaya wal axira." Allahım, səndən dünyada da, axirətdə də afiyyət diləyirəm. Həmçinin səhər axşam zikrlərinin içərisində varid olan dualardan Bismillahilladzi la, la yadurru ma'asmihi la yadurru ma'asmi shay'in fil ardi wala fis samaa wa hu's semi'ul alim. O Allahın adı ilə ki, onun adı çəkilən yerlərdə nə yer, onun adı çəkilərkən nə yerdə, nə də göydə heç bir şey sənə zərər verməz. Həqiqətən də o eşidəndir, biləndir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim bunu səhər 3 dəfə deyərsə axıra qədər heç bir şey zərər toxundura bilməz və kim axşam 3 dəfə deyərsə səhərə qədər ona heç bir şey zərər toxundurmur. Həmçinin Bəqara surəsinin son 2 ayəsini yatarkən oxumaq Həmsinin qardaşlar, insanlar belə bir vəziyyətlər qarşısında cürbəcür qisimlərə bölünürlər. Məsələn, bəzi insanlar var ki, belə xəstəliklərin yoluxması zamanı sadəcə səbəblərə güvənirlər. Yəni sadəcə elə bilirlər ki, əl yumaqla, maska taxmaqla bu xəstəlikdən, qurtulma, bu kimi viruslardan qurtulmaq mümkündür. Yəni sadəcə səbəblərə dayanırlar. Səbəblər varsa artıq afiyyətdir. Bəzi insanlar isə sadəcə Allaha təvəkkül edib səbəbləri götürmürlər. Deyirlər ki, əşi Allah yetər, heç nə olmaz. Görürsən ki, səhlənkar davranırlar. Bəzi insanlar isə bu kimi şeyləri məsxərə ilə qarşılayırlar. Bir-bir bunları hamısına toxulacağıq. O kəslər ki, sadəcə səbəblərə dayanırlar, onların dinində problem var. İmanında, təvəkkülündə problem var. O kəslər ki, təkcə Allaha təvəkkül edirlər, səbəbləri götürmürlər, bu, bu kimi insanların ağlında problem var. Çünki şəriətimiz İslam'a, müsəlmanlara heç də səbəbləri tərk etməyi əmr etməmişdi. Əksinə, bu dünya səbəblər aləmidir. Bu dünyada mütləq səbəblərdən istifadə etmək lazımdır, lakin o səbəblər ki, şəriətimiz buna icazə vermişdir. Bəziləri haram səbəblər götürür. Elə bilər ki, spirtli içkilər qəbul etmək insana afiyət verəcək. Bunun qorunmuş olacaqlar, vəsait. Lakin doğru düzgün dini anlayıb, başa düşən ağıl sahibləri isə həm Allaha təvəkkül edirlər, ona etimad edirlər, həmçinin də səbəbləri götürüb səbəblərə sığınmış olurlar. Və bəzi insanlar isə ən acınacaqlısı və ən qorxuncusu budur ki, Bu kimi Allahın bələlərini, müsibətlərini isteza ilə qarşılayırlar. Bax bu günləri statuslarda, profillərdə və digər başqa sosial şəbəkələrdə görsən ki, prikol şeylər düzəldirlər, bunu paylaşırlar, yayırlar və bu kimi xəstəliyə, bu kimi bələnə, müsibətə, hətta ki, bütün dünya lərziyə gəlib bunun qorxusundan isteziyə, əylənciyə çevirirlər. Bu qətiyən olmasa heç bir müsəlmana yaraşır. Bu Allahın ordularından bir ordudur. Allah təala buyurur ki: "Və mə ya'lemu cunude rabbika illah". Sənin Rəbbinin ordusunun sayı səndən Allahda başqa heç kəs bilməz. Allah təala bəzən təkəbbürlü gövlümləri, təkəbbürlü insanları çox cılız bir bəla ilə ibtila edir və onun qarşısında heç vaxt dayanana bilmirlər. Baxın Firon, Firon nə deyildi? Firon deyildi ki: "Ana rabbukum la'ala". Mən sizin uca Rəbbinizəm. Allah təala çərçiklər yürüşü ilə onu adiz qoydu. Aburahab Fillərlə Kəbəyə hücum edib Allahın evin dağıtmaq istəyirdi. Allah Teala kiçik quşların ağızlarında daşıdıqları, noxud boyda daşlarla o boyda fillər ordusunu məhf etdi. Bu günləri də Çin bütün dünyaya göstərdi ki, nə qədər İslam'a və müsəlmanlara qarşı azğındır, amansızdır və Allahlar da onlara çit bir belə bəla göndərdi və onun qarşısında o boyda uzman bir dövlət aciz qaldı. Demək bunlar hamısı nəyi göstərir qardaşlar? Allahın bəlası, Allahın əzabı qarşısında hər bir şey acizdir. Və müsəlman onun başına hər hansı bir bəla, müsibət gəldiyi zaman mütləq tövbə etməlidir. Allaha tərəf dönməlidir və belə olduqda nicaət tapa bilər. Uca Allah taala buyurur ki: "Fələlə izcəəhum bəsnə tədarrə vələkin qəsət qulubuhum." Kəş ki bizim bəlamız, əzabımız onlara gəldiyi zaman onlar Allaha tərəf dönüb tərbiyə edirlər lakin onların qəlbləri daşlaşmışdır və zəyyənə ləhumu şeytano ma kanu yaəmlun və şeytan onların etdiklərini onlar üçün bəzəyib gözəlləşdirmişdir bu günləri həmin o əylənciyə çevirən insanların o paylaşdıqları şəkillər, video kadrlar vəsait bunlar şeytan bəzəyib gözəlləşdirib əksinə insan həm də sənəsin Allahdan əskik etməməlidir ki Allahın köməyindən, Allahın rəyyətindən kənara çıxmasın Nəinki bu kimi şeyləri isteza ilə qarşılamaq. Və bunun ən təhlükəlcisi də odur ki, ay Allahın ayətlərinə isteza edib küfr etmək. Demək Allahın ayətləri dedikdə ola bilsin tərcib yarana bilər ki, bu xəstəliyin Allahın ayəti olmaqla nə əlaqəsi var? Allah Taala'nın ayətləri iki qismə bölünür. Val Allahın kəvni ayətləri Var şərqi ayətləri. Kovni odur ki, dünyada olan dağlar, dənizlər, meşələr, çaylar və bu kimi baş verən dünyada hadisələr, hətta bu kimi xəstəliklər Allahın ayətləridir. Çünki Allahın izni ilə baş verir. Allahın şərqi ayətləri isə onun əhkamları, kitabları, ayətləri və s. bunlardır. Demək fərqi yoxdur. İnsan istəyir Allahın kovni ayətlərini, istəyir şərqi ayətlərini isteza edərsə, bu böyük bir küfrdür. Baxın Allah təala bu barədə Qurani-Kərimdə buyurur, buyurur ki: "Qul əbillahi və ayətihi və rasulihī kuntum tasta'zə'ūn?" Də siz Allahla, onun ayətləri ilə, yoxsa peyğəmbəri ilə mi isteza edirsiniz? Baxın, Allahla, onun ayətləri ilə və onun peyğəmbəri ilə mi isteza edirsiniz? "Lə ta'təzilū qad kəfərtum ba'da imānikum." Üzür diləməyin, artıq siz iman gətirdikdən sonra kafir oldunuz. Tövbə surəsi 65, 66-cı ayət. Ona görə bu kimi ayətlərə baxanda Allah Taala'nın Quran-ı Kərimdə kəlamların dinləyəndə görürsən ki, müsibətləri yalnız və yalnız tövbə ilə Allah'a qayıtmaqla ortadan qaldırmaq olar. Əksinə, nəyin ki, qəlblərin bəzkləşməsi, qəlblərin sərtləşməsi və bu kimi bəlalara laqeyt yanaşmaq, hətta görürsən insanların qəlbi həqiqətən nə qədər daşlaşır, nə qədər iman nurundan uzaqdırsa əyləncə ilə, gülməklə, isteza ilə qarşılayırlar. Hansı ki, bir, ham, hər kəs bilir ki, əgər Allah qorusun, Allah bizim ölkəmizə və bütün müsəlman ölkələrinə afiyət versin. Əgər bu kimi xəstəlik yayılarsa, bunun qarşısını heç kim ala bilməz. Və yalnız yalnız üst üstəcağımız yönəl yönələcəyimiz Allah Teala'dır. Onun lütfü, onun mərhəməti, onun kəramətidir ki, Allah da birə qov, bizi qorusun, rəhmet etsin və lütf eləsin əksi halda isə doğrudan da çətindir. Və həmçinin yeri gəlmiş ki, onu da deyim ki, yəni ölkəmizin qoyduğu qaydalara, qanunlara mütləq riayət etmək lazımdır. İstər məscidlər barədə, istər digər ictimai yerlər barədə mütləq tabe olmaq lazımdır və heç, heç də asan değildi. İstər dövlət öz üzərinə düşən şəkildə, istərsə də millət, cemaahat, müsəlmanlar, dindarlar əl-xusus da öz öhdələrinə düşən vəzifəni layiqincə yerinə yetirib, hələ öz növbəsində öz təmizliyi ilə, öz iş yeri ilə, öz yaşadığı yerlə təmizliyi ilə maksimum dərəcədə e, məşğul olmalıdır. Bunun üzərinə düşməlidir, önəm verməlidir və beləcə əl-ələ verib hər birimiz bu işin öhdəsindən gəlməliyik və ən birinci də Allah'a dua edirik. Allah'a yalvarırıq ki, bizim ölkəmizə, xalqımıza tezliklə afiyyat versin. Bu kimi xəstəlikləri, bəlaları bizim üzərimizdən qaldırsın və digər Müslüman ölkələrin, müsəhiban xalqların və bütün dünyadan Allah təala bu bəlanı qaldırsın və həqiqətən də Allah təala duaları eşidib ona isticab edəndir və istəyirəm ki bizim dualarımıza da qəbul etsin və bizlərə tezlikcən farac versin. Amma doğrusu Allah bilir və axirə du'avani anilhamdülillah rəbbil aləmin və səlatu vəs salamun alə nəbihi. Sualla bir də qardaş deyib, kəbənin insan adlanması, qiyamətin əlamətlərindən Qiyamətin əlamətlərindən Kəbənin boş qalması barədə bir riwayat xatırlamıram, lakin o Kəbədə də o qərarın verilməsi çox məqsədə uyğundur, çox gözəldir ki, o qərarı veriblər. Çünki qorumaq daha əvlədir. Ona görə belə bir qayda var, o da şəriətimizdə usuliyyətli bir qaydadır. Hansı ki, o qardaşın sualı ilə o qaydanı da bir daha xatırladaq. Demək, qaydada belədir ki, səddül məfəsədi awla min cəlbil məsalih. Təhlükənin ziyanın qarşısını almaq daha öncədir, nəyinki xeyri əldə etmək. Ümrə eləmək, cübə namazına getmək, məsciddə namaz qılmaq xeyirli şeydir, düzdürmü? Lakin xəstəliyin, bəlanın qabağını almaq ondan daha üstündür. Aydındı? Əgər biz tezliklə inşallah ki, bu cür xəstəliklərin, bəlaların Allahın iznindən qarşısını alsaq, səbəbləri götürsək, riayət eləsək, İnşallah ondan sonra ömrümüzün qalan hissəsində rahatlıq, əmləmanlıq içində inşallah məscidlərimizə də gedəcəyik, namazlarımızı da qalacağıq. Allahın evinə gedib Kəbəni də, ömrümüzü də, həccimizi də eliyəcəyik. Yetər ki, Allahutaala bu bəlanı, bu müsibəti bizdən qaldırsın və biz də öz boynumuza düşən, öz üzərimizə düşən o qaydalara, o qanunlara riayət edək, hansı ki, bizim sağlamlığımız üçün qoyulmuşdur. lazımdır. Ha, qəza namazı birincisi, onu deyim ki, Yəni qəza namazı bilərəkdən qəzaya verilən belə bir namaz yoxdur. Yəni namaz insan yatıb qalar, unutdur, belənci gələcəyə gedə bilər. Yəni onun tiyarı oradan namaz qəziyə gedə bilər. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim yatıb qalarsa və unutdarsa, oyandığı zaman və ya həxtə xatırladığı zaman namazın qılsın. Bəli, o zaman da azan da verir, əgəzamatla qılacaqlarısa və iqama edəbərir. Sonra namaz qılınır. Bir qardaş sual verir ki, sizin sual-cavab qrupunuz var? Mı? Bəli var. Aha. Bu aralarda ən çox hansı dualar etmək istəyir? Bu aralarda edəcəyimiz dualar barədə dedik, ayətül kürsi, İhlas, Fələq, Nəs, Baqaranın son 2 ayəsi və həmçinin o vaxt zikirlər arasında keçən dualar, Bismillahillezilə yadurru ismi şeyin fil ard və la fis sama və huves semiul alim. Allahın adı çəkərkən nə yerdə, nə göydə

Və bu kimi digər və halda bir yerə bir, bir mənzilə bir yerə çatdıqda yetişdikdə demək ki, auzu bi kelimətillahi tammətimi şərrimə xalq. Peyğəmbər sallallahu əleyhi və səlləm bu o iki sizlərdən biri bir yerə çatdığı zaman bu duanı deyərsə ona heç bir şey ziyan verməz. Yəni ümumiyyətlə dili dualarla məşğul eləməy, zikirlərlə məşğul eləmək lazımdır ki, afiyyətə qovuşaq. Qardaş uğurlar ki, bəs bu virusdan qorunmaqdan da hansı dualar var? Didi də Yəni o virus o vaxt yox idi ki, o virusla bağlı məsələn korona zikri olsun. Belə deyirlərəm bir şey yoxdur. Ümumiyyətlə bəlalardan, ondan sonra şəhərdən qorunmaq üçün dualar, zikirlər hə. dedik. Qardaşım belə sual verir ki, bu meclislərdə deyirlər ki, evdə namaz qılın, səslə, buca səslə deyil. Bu nə qədər doğrudur? Hə. Demə bu da sualı yaxşıdır ki, bəzi şeylər var ki, dərs əsasındansında ona da gələcəy toxunardıq. İnşallah ki, suallar səbəb olar o qaçırdığımız şeyləri də toxunaq. Demə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə vaxtında yağış yağdığı zaman müəzzinə əmr edərdi, müəzzin də deyərdi ki, sallu fi rihalikum. Namazlarınızı evinizdə qılın. Yəni yağış yağanda insanlara əziyyət olmasın deyə Allah Rasululu sallallahu əleyhi və səlləm əmr eləyər ki, namazları bu evdə qılsınlar. İndi təsəvvür eləyin, yağışın əziyyəti çoxdur, yoxsa bu kimi virusların təhlükəsi. Əgər yağışa görə bizə rüxsət verilirsə ki, namazlarımızı evlərimizdə qılaq, hətta nəyin ki rüxsət əmr olunursa ki, evlərimizdə qılaq. Bu kimi xəstəliklər, təhlükələr qarşısında necə? Ona görə hər bir ağıllı insan, ağıllı müsəlman mütləq bu kimi qaydalara, dövlətin, ölkənin qoyduğu bu kimi qaydalara riayət edib, namazları evində ailəsi ilə, uşaqları ilə qılıb, dualarını çox alsınlar. Qardaş cavab verir ki, bu bilməzsiz, bu xariciçilər kimlərdir? Xariciçilər xaric olanlardır. Xaric o mənada deyil ki, demə Xabardarlar o kəsilərə deyirlər ki, müsəlman dairəsindən çıxartmaq, kafir görmək ə, əsas budur onların özəllikləri və daimada görərsən ki, onlar ildən ilə, zamandan zamana müəyyən bir dəyişikliklərlə ortuya çıxırlar, lakin ümumi qəyyədləri, məqsədləri və nəticələri eynidir. Daima İslam'a və müsəlmanlara ziyan vurublar, küfr, küfrəhləni tərk edib davaları, düşmənçilikləri daim müsəlmanlarla olmuşdur. Qardaş sual verəcək, biz bayram keçirmirik, amma kiminsə evinə gedəndə bayram yeməklərindən, məsəl şirniyyatlardan yeməyə bilərik. Bayram şənliyi zamanı və ya hətta bayram məqsədi ilə qurulan məclisdə oturmaq olmaz. Yəni məs o bayram üçün məclis qurulubsa, o mərasimdə iştirak etmək olmaz, ancaq belə ara vaxtda yeməklərdə bir şey yoxdur inşallah ki. Bəs suallar bitsə, dəyəndirə bilərəm. اندغ رسول الله بليل واخر دعوانا ان الحمد لله رب العالمين والصلاه والسلام على نبينا محمد وعلى اله وصحبه اجمعين